Bu həftə özəl medianın özəl səhnə layihəsində mənəm Günay İbrahimliyim. Yaxın bir saat ərzində mənim repertuarımda sizin ən çox sevdiyiniz mahnıları ifa eləyəcəm. Xəzər TV-dəyik. İlk olaraq istəyərdim ki, mahnılardan özəl bildiyim, özümə özəl hiss etdiyim O Bəsimdir mahnısından başlayaq. Özəl səhnədə O Bəsimdir. Gezdiğimiz o sahiller, bir ke öten fesiller, geçse aylar iller, aklımda sen. Mene bakan o gözlerde, dedin o sözlerde, yaşayarım ömür boyu yorulmadan. Sev sonuna gider, sev ya da dünya tersine. Yaşama həvəsim demənim, ürəyi döyündürən olacağım dönən kəsim demənim, o bəsim demənim. Gezdiğimiz o sahiller, bir ke öten fesiller, geçse aylar iller, aklımda sen. Mene bakan o gözlerde, dedin o sözlerde, yaşayarım ömür boyu yorulmadan. Yaşama həvəsim demənim, ürəyi döyündürən olacağım dönən kəsim demənim, o bəsim yox unutmuyum geri gelsin. Ah nefesim demeli, yaşama hevesim demeli. Üreği döyündüren olacağım denen kesim demeli. Özəl səhnə davam edir, əziz tamaşaçılar. Gördüyünüz kimi, bu özəl layihəyə mən özəl olaraq hazırlaşmışam. Həm geyim olaraq, həm repertuar olaraq. Hal-hazırda isə gecənin bu vədəsində istərdim ki, ən şedevr mahnılarından birini ifa edim sizlər üçün. Dəlisiyəm gecənin. Xəzər TV efirində Dəlisiyəm gecənin. Xoş dinləmələr. Thank you.
İşin sponsoru uzman doktor Önder Tulumbacı. Dünyanın en büyük saadeti uşaqlardır. Uşaqlar bugünün sabahı, sabahın ümididir. Valideyn arzusunda olmaq istəyənlər, ailəsindən körpə səsi gəlməsini istəyənlər, tanınmış həkim, uzman doktor Önder Tulumbacıya müraciət etməklə düzgün, sağlam müayinə və müalicə ilə ən böyük arzunuza çata bilərsiniz. Qoy sizin də evinizdən körpə səsi gəlsin. Axşamınız xeyir olsun, əziz tamaşaçılar. Siz özəl səhnəyə baxırsınız. Ümidvaram ki, darıxmırsınız. Növbəti mahnımız gəlir, o da sizin ən sevdiyiniz mahnılardan biridir. Xəbərin yox qəlbindən. Mən sevə bilmərəm, demişdim özümə. Saydığım saydım, gör nə saydılar mənə. Mən sevə bilmərəm, demişdim özümə. Saydığım saydım, gör nə saydılar mənə. Neyləsən çarə yox, düzələndilən. Mən odam sevəndə, özümdən gedirəm. Xəbərin yox qəlbimdən, sən üçün gedirəm. Elə sevdim ki, qorxuram
ben öz sevgimden. Eşittim kalbimin içinden. İş göre bilmirem seni düşünürem. Sevirem eşittim kalbimin içinden. Neylesen çare yok güzelen değilen. Ben adam sevenden özümden gedirem. Haberin yok kalbimden sen için gedirem. Xəzər TV-nin efirində özəl səhnə davam edir əziz tamaşaçılar. Növbəti mahnımız gəlir. Nə gəlsin? Qətran gəlsin. Yeah.
Özel səhnədə repertuarımın ən gözəl mahnılarını ifa eləməyə davam edirəm. Növbəti mahnı nədir? Hey gözlədim bəlkə səndən bir işarə gəldi mənə. Sirkin səslənir. Yəqin ki bilirdin sevirəm səni. Halım dəyişirdi sən görünəndə. Necə gizlədəsən bu cür hissləri. İnsan əzab çəkir belə sevəndə. Hey baxırsan gözlərimə. Dillənirsən, danışmırsan. Deyə bilmədiyim sevgi. Sən də bununla barışmırsan. Hey gözlərim bəlkə səndən bir işarə. Özel səhnə. Reklamlardan sonra davam edəcək. Dünyaya övlad gətirmək möhtəşəm hisdir. Ona sağlam həyat bəxş etmək isə olduqca çətindir. Gəlin bu möhtəşəm duyğunu bərabər yaşayaq. Ən böyük arzunuza bizimlə çata bilərsiniz. Qoy sizin də ailənizdən körpə səsi gəlsin. Sən də ana olacaqsan. Özəl səhnə reklamlardan sonra davam edir. Əziz tamaşaçılar, elə mahnılar var ki, bəlkə də kütləvi mahnı deyil. Amma düşünürəm ki, hər bir ifaçının repertuarında məhz belə bir mahnılar var. Mənim də repertuarımda elə bir mahnı var ki, o mahnı yeri bir başqadır. Həm ağırlığı ilə, həm çəkisi ilə, necə deyim, sambalı ilə və eləcə də qeyd etmək istəyərdim bəstəkarını ki, bu bir Aygün Səmənzadə bəstəsidir.
Aygün Səmədzadə özəl bəstəkarlarımızdan biridir və təşəkkür edirəm ki, belə gözəl bir mahnını, belə bir şedevr həqiqətən də sənət əsəridir. Belə gözəl əsərə görə təşəkkür edirəm. Kaderinlə barış mahnısı da məhz deyərdim ki, o mahnılardandır ki, illər boyu hər zaman yaşayacaq bir mahnıdır. Gəlsin Kaderinlə barış. Doğru kararı bulamazsın ki.
nefesi kesemezsin ki. Yine kaderinle barış, başka yol bulamazsın ki. Yine kaderinle barış, başka yol bulamazsın ki. Repertuarımda lirik mahnılar həddən artıq çoxdur, amma mən deyərdim ki, hal-hazırda oxuyacağım mahnı çox özəl, mənim üçün yeri bir başqa. Hər dəfə radioda, hansısa bir məkanda o mahnını eşitəndə özüm belə təsirlənirəm. İnşallah ki, indi təsirlənmərəm. Söhbət sənə bağlanıram mahnısından gedir. Darıkmışam, fikirlerim uçup yanına.
Neden demeden sana bağlanırım, çekinmeden neden demeden sana bağlanırım. İndi səsləndirəcəyim mahnı əslində ilk mahnılarımdan deyil, amma mən düşünürəm ki, mənim səhnədə yeni bir etaba, yeni bir mərhələyə addım atmağıma çox böyük kömək oldu. Ümumiyyətlə, bu sənət yenilikləri sevir. Bu mahnı da mənim üçün bir trampilin oldu. Həm televiziyada, həm radioda çox sevildi. Başqa bir günahı, başqa bir günahı gördülər. Başqa bir yeni bir kütlə özümə qazandım. Və bu mahnı mənim repertuarımda mənim üçün çox özəldir. Özəl səhnədə de onun adı nədir? Onun adı nedir öğrenim? Sevgime
Gecəmiz davam edir, əziz tamaşaçılar. Özəl səhnədə növbəti mahnımız. Son ifa elədiyim mahnılardan, hətta belə rəngarəng klipi də vardı. Qədrimi bilmədin, mənim həmkarım bu mahnını bəstələyib və mənə hədiyə eləyib Aysel. Yəqin ki, hamınız tanırsınız. Çox istedadlı, həm bəstəkar, həm müğənni. Eurovision'da da Azərbaycanı çox gözəl təmsil eləyib. Aysel də təşəkkür edirəm, çox gözəl bir mahnı təqdim elədiyinə görə. Qədrimi bilmədin. Sən ağlıma çıxıb getmək son qərardırsa sözləri qəlbində saxlama İzlədəcək heç nə yox daha gülüşün əvvəldən saxtasa aldadıb sevgimi yoxlama Bunları bilə-bilə geri gəlmədin unudu pisləri məni sevmədin hər gecə səssiz səni izlədim Bir dəfə belə qədrimi bilmədin Bunları bilə-bilə geri gəlmədin Unudu pisləri, məni sevmədin Hər gecə səssiz səni izlədim Bir dəfə belə qədrimi bilmədin Qədrimi bilmədin Bir dəfə belə qədrimi bilmədin Qədrimi bilmədin Bir dəfə belə qədrimi bilmədin Qədrimi bilmədin Bir dəfə belə qədrimi Hər şeydən tək uzaqlaşıb Mənim keçmişim qarmaşıb Xatirələrdir yaddaşım Bilirəm onsuz yox yoldaşım Dostlarım çoxdan yadlaşıb Sənsən bir tək sirdaşım Təəssüflər olsun ki, biz yavaş-yavaş sona yaxınlaşırıq, verilişimiz bitir və sonda demək ki, bitdi, mahnısı gəlir. Amma mən burdan özəl medianın kollektivinə arzu edirəm ki, sizin özəl layihələriniz, özəl səhnələriniz daim olsun, uzun ömürlü olsun, heç vaxt bitməsin. Amma bugünü sizlə sağollaşıram, gecəniz xeyirə. Demek ki bitti
mi gitti? Sen de mi gittin?